siz bir VOMA təşkilatının adını çektiniz bu 2-ci Qarabağ Savaşı dönemində Ermənistanda yaradılan təşkilatı. Bunun funksiyası nədir? Bu VOMA, belə deyək, bugün üçün bir asala kimi bir təşkilatdır, terror təşkilatıdır və 2-ci Qarabağ müharibəsində, 2-ci ərəfəsində Azərbaycana qarşı könüllü dəstələr mi deyim, partizan dəstələri adı altında Azərbaycana qarşı savaşan, beynəlxalq fondlardan, xaricdə yaşayan erməni diasporasından açıq şəkildə ianələr qəbul edə bilən və öz sıralarına həm Ermənistandan, həm digər üçüncü ölkələrdən könüllü savaşçılar qəbul edən bir partizan dəstəsi kimi təqdim olunur. Əslində, beynəlxalq qanunvericiliyə görə və Azərbaycan qanunvericiliyinə görə bir terror təşkilatıdır. Adını VOMA qoyurlar. Onların internet saytı da var. Açıq şəkildə Azərbaycan əleyhinə, Azərbaycanın dövlətçiliyi, suverenliyi, ərazi bütövlüyü əleyhinə çağırışlar həyata keçirirlər və bugün də Azərbaycana qarşı müharibə, partizan müharibəsi, revanşist, intiqamçı fikirlər səsləndirən bir təşkilatdır. Açıq şəkildə silahlı hücumlara, terror aqlarına çağırışlar həyata keçirən bir qurumdur, təşkilatdır və Azərbaycan haqlı olaraq ötən həftə Beynəlxalq Ədalət Məhkəməsində qaldırdığı məsələlərdən biri də Ermənistan cəmiyyətində istər Ermənistan dövləti tərəfindən dəstəklənən olsun və ya Ermənistan tərəfindən səssiz şəkildə qarşılanan bütün qruplaşmalara, qeyri-qanuni hərbi qruplaşmalara, Azərbaycana qarşı terror çağırışları edən VOMA timsalında olan bütün təşkilatlara qarşı hüquqi tədbirlərin həyata keçirilməsi və bu təşkilatların fəaliyyətinə son verilməsi tələbi də var ki, bu Azərbaycanın bu Beynəlxalq Ədalət Məhkəməsi qarşısında qaldırdığı məsələlərdən biri də orada ayrıca müddəada VOMA-nın adı çəkilir və bu VOMA açıq şəkildə belə deyək, bugünün asalasıdır deyə bilər. Yəni Azərbaycana xalqını, Azərbaycan dövlətini terrorla təhdid edən, Azərbaycan sərhədlərində terror aktları törətməyə cəhd edən və insan qırğınına, partlayışlara belə deyək, hazırlıqlar görən bir erməni terror təşkilatıdır.